Mən Süleymanlıydım, 14 yaşım var, 5 yaşından bəri şahmatla məşğul oluram. Şahmatla marağım 5 yaşında bağçada olarkən iştirak etdiyim şahmat yarışından sonra yaranıb. Evdəkilər bu marağı görüb məni şahmat dərnəyinə yazdırdılar və şahmata ilk addımlarımı belə atmışam. İlk uğurum 2013-cü ildə Azərbaycan çempionu olmağım oldu. Daha sonra isə elə həmin il Avropa çempionatında birinciyə layiq görüldüm. Sonra isə həmin ilin sonlarında dünya çempionatında 3-cü yerə çıxdım və beləliklə şahmatdakı ilk uğurlarım bunlar oldu. 2017-ci il Rumuniyanın Mamaya şəhərində keçirilən 12 yaşlar arasında Avropa çempionatında 9-10-7.5 xal toplayaraq birinci yerə layiq görüldüm. 2013-2017-ci illərdə isə Azərbaycan çempionu olmuşam. Və 2019-cu ilin 1-13 oktyabr arası Hindistanın Mumbai şəhərində keçirilən 14 yaşlar arası dünya çempionatında 11 oyundan 9 xal toplayaraq birinci yerə layiq görüldüm. In the open under 14 category, representing Team Azerbaijan is Süleymanlı Ege. Təbii ki, dünya çempionatı olduğu üçün çətin olacağını bilirdim və elə də oldu. Bəzi rəqiblərimlə bundan öncə də bəzi yarışlarda qarşılaşmışdım, bəzilərini isə ilk dəfə görürdüm. Elit qrasmestri olub şahmat tacını Azərbaycana gətirmək istəyirəm. Şahmatla məşğul olmağa mənim dərslərimə heç bir mani olmur və mən hər ikisini eyni zamanda yaxşı şəkildə məşğul ola bilirəm. Yəni, öz xoşladıqları işi görsünlər, yəni başqalarının təzyiqi ilə, sevmədikləri işi görməsinlər. Yəni, bəhanələr tapmağı bıraxıb, sevdiyi işlə məşğul olsunlar və özlərinə inansınlar. Belə-belə işlər.